Bərdədə ər arvadını bıçaqlayıb, hadisə rayonun Cəyirli kəndində baş verib. Kəlbəcərdə məcburi köçkün olan Nadirxanov Şahvələd Pənahoğlu həyat yoldaşı 36 yaşlı Yəhyayeva Pərvanə Arif qızına balta ilə ağır xəsarət yetirib. Yaralı Pərvanə Yəhyayeva yaxınları tərəfindən Bərdə Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Həkimlər qadının vəziyyətinin ağır olduğunu bildirib, faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəlov, Spoes, Bərdə.